BMW avtomobillərinin Azərbaycanda rəsmi ixracçısı Improtex Motor şirkəti bu yaxınlarda yeni 6-cı seriya Grand Coupe-ni təqdim etdi. Həmin təqdimat zamanı 6-cı seriya Cabriolet də nümayiş olundu. 24 may 2012-ci ildə BMW-nin Azərbaycandakı rəsmi ixracçısı Improtex Motor şirkəti Abşeron Oteldə Bavariya konserninin yeni BMW 6-cı seriya Grand Coupe və BMW M6 Cabriolet modellərinin rəsmi təqdimatını keçirdi. Təqdimatdan öncə KİV nümayəndələri üçün təşkil olunmuş mətbuat konfransında şirkət rəhbərliyi və Almaniyadan gəlmiş nümayəndə jurnalistləri maraqlandıran sualları cavablandırdılar. Konfransdan sonra mərasimin rəsmi hissəsi keçirildi. Təqdimat şirkətin baş direktoru Həsən İsmayılovun çıxışı ilə başladı. O hamını salamlayaraq əldə olunan uğurlar haqqında danışdı. Həsən İsmayılov qeyd etdi ki, BMW 6-cı seriya Grand Coupe avtomobili öz sinifində yeni yol açır. Sonra söz BMW konserninin 41 ölkə üzrə satış direktoru cənab Peter Wittə verildi. Cənab Witt, Improtex Motor şirkətinə BMW brendinin Azərbaycanda mükəmməl tərzdə təmsil etdiyinə görə minnətdarlığını bildirdi. Rəsmi hissə bitdikdən sonra musiqi və işıq effektləri ilə əvvəlcə BMW M6 Cabriolet, sonra BMW 6-cı seriya Grand Coupe avtomobili təqdim edildi. Və buyurun, sizin triumflu alqışlarınızla Azərbaycanda rəsmi təqdimat BMW 6-cı seriya Grand Coupe sizin üçün. Etimad, zəriflik, dinamika. BMW 6-cı seriya Grand Coupe avtomobili idman tərzli zərif zahiri görünüşü, BMW üçün səciyyəvi olan dinamika, effektivlik və innovasiya funksiyalarına görə premium sinif avtomobillərinin ən yüksək standartlarını təcəssüm edir. Yeni Grand Coupe 8 pilləli avtomatik sürət qutusu ilə təchiz edilən 3 mühərrik versiyası ilə satılır. 640i 320 at güclü 3 litrlik turbo benzin, 640d 313 at güclü 3 litrlik turbo dizel, top versiya olan 650i isə 450 at güclü 4,4 litrlik V8 turbo benzin mühərriki ilə təchiz edilir. BMW 6-cı seriya Grand Coupe 0-100 km/s sürətinə 4,6 saniyəyə çatır. Opsiyada olan Dynamic Damper Control sistemi sürücüyə avtomobilin asmasını istəyinə uyğun tənzimləməyə imkan verir. Yeni BMW 6-cı seriya Grand Coupe həm BMW-nin integral tipli aktiv idarə etmə sistemi, amortizatorların sərtliyini və avtomobilin dayanıqlığının dinamik nəzarətini tənzimləyən adaptiv drive sistemi ilə təchiz oluna bilər. Son nəsil turbo mühərriklər, 8 pilləli sürət qutusu, LED texnologiyalı işıqlandırma sistemi, Bang & Olufsen şirkət tərəfindən hazırlanmış audio sistem, proyeksiya displeyi, piyadalara aşkar edən BMW-nin gecə vaxtı görmə sistemi və sair bu avtomobilin üstünlüklərini nümayiş edir.